Bəsit görünən hər durumun arxasında gerçəkdən sorğulayıb anlamağa çalışanlar üçün hörümçək toruna dönüşən gerçəklər vardı. Gümüş bizə açıq-açıq anladılmayan ancaq faydaları olduqca inkişaf edə bilirlik təmin edən bir elementdir. Dr. Henry Crookes 19-cu əsrin lap başlanğıcında gümüşü bir çox xəstəliklərin müalicəsi üçün istifadə etmişdi. Dr. Mark Howell də Medical Journal'da kolloid gümüşün viruslara qarşı təsirli olduğunu hesabatında bildirmişdi. Dr. Xiaojian Yao tərəfindən isə kolloidal gümüşün HIV virusunu bir neçə dəqiqə içində yox etməsi ilə bağlı araşdırma Nanotexnologiya 2012 International Journal'da yayımlanmışdı. İndiki həkimlərin gümüş suyunu tanımama səbəbi yenə kapitalist dünya düzəninə dayanır. Elmi çalışmalara görə bilinən heç bir mikrobun kolloid gümüşə qarşı 6 dəqiqədən daha çox dözə bilməyəcəyi ortaya çıxarılmışdı. Bəli, heç bir mikrobun və hətta gümüş 95%-dən daha çox qızıldan da ötə geri əks etdirmə bacarığına sahibdir. Və ən önəmlisi, 450 növ bakteriyanın DNT-sini pozaraq yox edə bilir gümüş. Bu qədər çoxsaylı və geniş faydalarına rəğmən, göz önünə alınmamasının səbəbi 1906-cı ildə bütün əlaç şirkətlərini satın alan John David Rockefeller'in kolloid gümüşün əlaç satışlarının qarşısında əngəl olmasını düşünməsi və atdığı addımlardır. Kapitalist düşüncəsi ilə Rockefeller bu cür şəfa verici bir elementin biznesinin qarşısında maniyə olacağını sanıb, bu səbəblə Jude Abram Flexner'in köməyi ilə Amerikadakı bütün elmi tip fakültələrində gümüş mövzusunun müdafiəsinin işlənməyəcəyi təlimatını verir və bu qərara uymayan professorların lisenziyalarının əlindən alınacağını bildirmişdi. Nə qəribədir ki, Rockefeller özü ailəsinin heç bir zaman dərman istifadə etməsinə izin vermədi. Bütövləyici və sorğulayıcı düşüncə ilə yanaşdıqda, əslində bizə aşılananları, ictimai düzənləri kapitalizmin bizi xəstə edib sonra necə yaxşılaşdırma vədində olduğunu anlamaq olur. Gümüş, vücudumuzdakı sağlam hüceyrələrin tez parçalanaraq çoxalmasını təmin edən və dövrümüzdəki bir çox xəstəliyin çarəsidir. Bir çox dünya ölkələrində həkimlər sağlamlıq üçün insanlara gümüş qədəhlərdə və gümüş bıçaq, qaşıq, çəngəldən istifadə edərək yemək yemələrini tövsiyə edirlər. İnsanda yaralara qarşı yeni hüceyrələrin çoxalmasını dəstəkləyərək zədələrin yaxşılaşmasını, sağalmasını sürətləndirir. Şiş və xərçəngə qarşı çox təsirlidir gümüş suyu. Təsadüfi deyil ki, Amerikada doğulan uşaqlara gözdə yaranacaq infeksiyaları əngəlləmək üçün doğumdan həmən sonra gümüş içərikli göz damlaları istifadə edilməkdədir.